Xaçmazdakı Heydər Əliyev mərkəzində Ruqiyə Ziyadxanovun dekorativ tətbiqi sənət əsərləri nümayiş etdirilib. Çıxış edənlər şimal regionunda belə sərgilərin keçirilməsinin ənənə halını aldığını vurğulayıb. Əsas məqsəd sənətkarların üzə çıxarılması və əsərlərin satışını təşkil etməkdir. Eksiz üzərində işləmələr var, ondan sonra köçürmələr var. Necə köçürmələr? Yəni ki, elə bir işdir ki, o sapla elə bir ilmə-ilmə ağ kanva deyilən bir parça var. O parçanın üzərinə xalçanı elə bir saplardan yaradılan kimi çeşni üzərində yaratdığı kimi mən də onu çeşni üzərindən bir ağ parçanın üzərinə ilmə-ilmə rəngə hər bir rəngini ayrı-ayrılıqda götürüb işləmişəm belə. Əsas məqsəd bunları tanıtmaq, bunların sənətini inkişaf elətdirmək. Sonrakı məqsədimiz isə bunlar vasitəsilə biz sənətkarlarımıza gəlir gətirmək, onların maddi şəraitlərini yaxşılaşdırmaq. Bu çox gözəl bir işdir, biz bunu davam elətdirəcəyik. Özünüz də görürsünüz ki, biz 2 ildə, xüsusilə də 18-ci ildə bu işi daha mütəmadi halda. Qusarda, məsələn, Qusarın özündə çox ki, Qubanın özündə, Şabranda. Bircə işimiz ondan ibarət olmalıdır ki, bu sənəti tanıdaq. Bu cür istedada malik şəxslərin əl işlərinin satışı üçün xüsusi yer ayrılacaq. Elə sərgi çərçivəsində də ona yaxın əsərin satış həyata keçirilib. Tehran Orcuoğlu, Məhrəm Feyzullayev, Xaçmaz. Səni təbrik edirəm, səni.